İnsan hüquqları nə deməkdir? İnsan hüquqları dövlətlə qarşılıqlı münasibətdə hər bir insana məxsus olan başlıca əxlaqi və hüquqi haqlardır. İnsan hüquqları və dövlət hakimiyyətinin məhdudlaşdırılması ideyası 3 müddəyə əsaslanır. 1. Hər bir insan doğulduğu gündəncə böyük, təkrar olunmaz və qiymətli bir varlıqdır. Onun öz muxtariyyəti və ləyaqəti var. İnsanın ləyaqətinə toxunaraq onun muxtariyyətinə müdaxilə etməyə dövlətin ixtiyarı yoxdur. 2. Hər hansı bir hakimiyyətin öz hədd-hüdudu var. 3. Hər bir kəs öz hüquqlarını qoruyaraq dövlət qarşısında tələblər irəli sürə bilər. Ayrılmaz hüquqları insan ona görə doğulan gündəncə qazanır ki, o insandır. Bu hüquqlar eyni dərəcədə həm cəmiyyətin yaşlı nümayəndəsinə, həm uşağa, həm hörmətli adama, həm də cinayətkara məxsusdur. Dövlət hakimiyyətinin hədd-hüdudu var. Dövlət yalnız o hakimiyyətə malikdir ki, həmin hakimiyyəti öz hüquqlarını müdafiə etmək məqsədi ilə insanlar özləri könüllü olaraq dövlətə vermişlər. Heç bir qanun, hətta demokratik bir dövlətdə çoxluğun iradəsi ilə qəbul olunmuş qanun belə insan hüquqlarını poza bilməz. İnsan hüquqları çoxluğun hakimiyyətinə məhdudiyyət qoyur. İnsan hüquqlarının bir qismi ayrılmaz hüquqlardır. Dövlət insanı onun hüquqlarından məhrum edə bilməz. Hətta insanın özü belə könüllü olaraq öz hüquqlarından imtina edə bilməz. Əgər bir adam sənəd imzalayıb könüllü şəkildə azadlıqdan imtina edərsə və özünü qula çevirərsə, bu sənəd məhkəmədə həqiqi sənəd sayılmaz. Lakin insan qərar verib özünü mülkiyyətdən təcrid edə bilər. Çünki mülkiyyət hüququ insanın ayrılmaz hüquqlarından deyil. İnsan dövlətdən öz haqqını tələb edərkən, heç də məhkəmədə sübuta yetirməyə borclu deyil ki, onun anı olan gündən filan hüququ var. Dövlətə, adətən bizim hüquqlarımızı pozan dövlət məmurlarına. Etiraz etmək haqqı insanın hüquqları ideyasının əsas müddəalarından biridir. İnsan hüquqları ictimaiyyət yox, fərdiyyət məsələsidir. Ona görə də insan hüququ anlayışı altında azlığın hüquqları yox, bu azlığa daxil olan konkret şəxsin hüquqları nəzərdə tutulur. Öz konstitusiyası olan respublikalarda insan hüquqları məhz konstitusiya qanunu kimi müəyyən edilir və bu qanun parlamentin qəbul etdiyi adi qanunlardan yüksəkdə dayanır. Odur ki, insan hüquqlarını bəzən konstitusiya hüquqları adlandırırlar. İnsan hüquqları yalnız insanın dövlətlə qarşılıqlı münasibətlərinə aid bir məsələdir. Əgər kimsə öz hərəkətləri ilə hər hansı bir insana zərər vurursa, bu artıq insan hüququ məsələsi yox, qanunçuluq məsələsidir. İnsan hüquqları iki əsas qrupa ayrılır: maddi hüquqlar və prosessual hüquqlar. Maddi hüquqlar insana məxsus olan bir çox hüquq və azadlıqlardır ki, buraya fikir azadlığı, vicdan azadlığı və seçki azadlığı daxildir. Prosessual hüquqlar insana məxsus hərəkət üsullarını və onlarla bağlı olan məhkəmə, prokurorluq institutlarını əhatə edir ki, həmin institutların köməyi ilə insan ədalətin bərpasına nail olur. Cinayət törətməkdə ittihamı olunarkən hakimiyyət qarşısında öz hüquqlarını müdafiə edir. Maddi hüquqlara hüquq və azadlıqlar daxildir. Vətəndaş hüquqları dövlətin hər bir insan qarşısında eyni dərəcədə daşıdığı vəzifələrdir. Məsələn, insanın təhsil hüququ təhsil sistemi yaratmağa və həmin sistemi dəstəkləməyə dövləti məcbur edir. Yaxud insanın məhkəmə təhqiqatı hüququ dövləti hər kəsin şikayətlə müraciət edə biləcəyi məhkəmə sistemi yaratmağa məcbur edir. Vətəndaş azadlıqları şəxsi həyatımızla, məsələn, fikir azadlığı, vicdan azadlığı ilə, yığıncaq keçirmək, yer dəyişmək və ailə qurmaq hüququ ilə bağlı olaraq dövlət qarşısında qoyulmuş qadağalardır. Deməli, konstitusiyalarda və beynəlxalq sazişlərdə öz əksini tapmış vətəndaş azadlıqları azadlığın, vətəndaş hüquqları isə bərabərliyin qorunmasına xidmət etməlidir. Azadlıq konstitusiyada mövcud hüquq prosedurları, bərabərlik isə hamını eyni dərəcədə qanun tərəfindən qorumaq prinsipi əsasında müdafiə olunmalıdır. Azadlığın tarixi daha çox prosessual təminatların yerinə yetirilməsi tarixidir. Amerikalı hakimlər bu sözləri tez-tez işlədirlər. Bugün demokratik dövlətlərin hakimləri istintaq proseduru polis tərəfindən pozulduğu halda müttəhimi günahkar saymaqdan imtina edirlər. Belə hesab edirlər ki, hakimiyyətin ləyaqətsiz bir rolda çıxış etməsindənsə, bir-iki cinayətkarın cəzasız qalması daha yaxşıdır. Ardı var.